Allah Mehdi'nin sədri də bütün mümkün imkanlardan istifadə edir ki, bu məsələ qabaqsın, gündəmə gətirsin və Pənah bəy, qətiyyən bu məsələdə siz narahat olmayın. İnanın ki, parlamentin iclası başlayan deyil. Ən son müzakirə olan məsələ yenə də ənənəvi olaraq bu məsələ olacaq. Ancaq, Sevinç xanım, o ki, qaldırılan digər məsələ, indi fikrimi yekunlaşdırıram. İstənilən vaxt müharibənin başlanması mümkün ola bilər. Mümkün olacaq söyləmədim mən. Mümkün ola bilər. Çünki Ali Baş Komandan söyləyib ki, və dəfələrlə açıq şəkildə beynəlxalq ictimaiyyəti, xüsusilə Ermənistan dövlətini onun siyasi hərbi rəhbərliyinə çatdırıb ki, biz çox önəmli, vacib təşəbbüslərlə çıxış edirik. Biz əməkdaşlıq əlini sizə uzadırıq. Biz istəyirik ki, iqtisadi və deməli, nəqliyyat kommunikasiya əlaqələri bərpa olunsun. Delimitasiya və demarkasiya prosesi geçsin sərhədlərlə bağlı. Böyük sülh sazişi imzalayaq. Biz sizin ərazi bütövlüyünüz, siz bizim ərazi bütövlüyünüzü tanıyın. Amma bunların qarşılığında təxribatlar, bunların qarşılığında atəşəsin pozulması, elə siyasi bəyanatlar ki, məsələn, Dağlıq Qarabağ xalqı, fikirlərisi indi səslənən fikirdir, Paşinyan səsləndirdiyi fikirdir, Ermənistanla Dağlıq Qarabağ arasında yeni əlaqələr formatının müəyyən edilməsi, buna fikirdir, buna sözdür. Və yaxud da ki, Dağlıq Qarabağın, onlar məhz bu cür atsaq şəkildə söyləyirlər ki, onun deməli, statusuna bağlı məsələ qabazdırlar. Bax, belə olan vəziyyətdə, 30 il ərzində BMT Təhlükəsizlik Şurasının imzaladığı, qəbul etdiyi qətnamələr icra olunmayanda nə baş verdi? O baş verdi ki, Azərbaycan Silahlı Qüvvələri həmin qətnamələri icra etdilər. Ərazi bütövlüyümüzü bərpa etdilər. İndi də 10 noyabr və 11 yanvar sənədlərinin çoxu icra olunmur. Məsələyə bu məntiqlə yanaşdıqda, deməli, o 4 qətnamə icra edən Azərbaycan Silahlı Qüvvələri istisna deyildir ki, bir gün məcbur olub Ermənistanın bu təxribatçı davranışına cavab olaraq, adekvat cavab olaraq həmin o qəbul edilmiş sənədlərin icrasını özü güclə təmin etsin. Biz deyiz yolla istəyirik, amma güc yolla təminatını da bizim beynəlxalq hüquq bizə imkan və səlahiyyət verir.